Vaşinqtonda sülh danışıqları üzrə razılaşdırılmış maddələrin sayı artıb. Xarici İşlər Naziri Ceyhun Bayramov quru qoşunların artıya rəisləri ilə toplanış keçirildi. Döyüş vəziyyətinə uyğun şəraitdə idarə etmə məntəqələrinin açılması, hədəf koordinatlarının aşkar edilməsi və digər mövzularda məşğələlər təşkil olundu. Avropada artan inflyasiya, Rusiya-Ukrayna münaqişəsi, eləcə də iqlim dəyişikliyi qitənin bir sıra aparıcı dövlətlərində ərzaq çatışmazlığına səbəb oldu. Bu və digər xəbərlərin təfərrüatı ilə az sonra. Xoş gördük, hörmətli izləyiciləri. Fidə xəbər vaxtıdır. Studiyada Röya Rafqızıdır. Vaşinqton danışıqlarının bəlli bir praktiki müsbət nəticələri oldu. Burada razılaşdırılmış maddələrin sayı artıb. Bu barədə Xarici İşlər Naziri Ceyhun Bayramov jurnalistlərə məlumat verib. Ancaq hələ də açıq qalan məsələlər var. Tərəflər arasında tam razılıq əldə olunmayan məqamlar var. Ona görə də bu proses davam edəcək.